Layihəsinin layihəsi ilə bağlı mühüm aşağıdakı istiqamətlərə yönəldilmişdir. Birincisi, işğaldan azad olunmuş ərazilərə böyük qayıdışın təmin edilməsi, bərpa yenidən qurma və quruculuq işlərinin aparılması ilə əlaqədar enerji, kommunal, nəqliyyat infrastrukturunun yaradılması, öz doğma yurdlarına qayıdacaq vətəndaşlarımızın yaşayışı və işgüzar fəaliyyətinin təşkil edilməsi məqsədi ilə 2021-ci ilin dövlət büdcəsində məqsədli ayrılmış vəsaitin artırılması imkanlarına baxılması. Bir çox çıxışlarda bu fikir səslənmişdir. Bu sahəyə əlavə maliyyə yardımları etmək üçün yerli sahibkarların və xaricdə yaşayan azərbaycanlıların vəsaitinin cəlb edilməsi üçün tədbirlərin görülməsi, vəsaitlərin vahid mərkəzdə cəmlənməsi və idarə olunması ilə bağlı xüsusi mexanizmin yaradılması. Digər istiqamət dövlətimizin müdafiə qabiliyyətinin, milli təhlükəsizliyinin və ordumuzun hərbi qüdrətinin daha da möhkəmləndirilməsi üçün əlavə vəsaitlərin ayrılması və üçüncü blok məsələlər zənnimcə dövlət büdcəsinin sosial yönlü xərclərinin artırılması hesabına bəzi sosial ödənişlərinin əhatə dairəsinin genişləndirilməsi, bəzi ödənişlərin məbləğinin böyük sıçrayışla artırılması üçün əlavə maliyyə mənbələrinin müəyyən edilməsi təklif etmişdir. Hörmətli millət vəkilləri, Azərbaycan Respublikasının Prezidenti möhtərəm cənab İlham Əliyevin tapşırığı ilə bununla əlaqədar müvafiq sərəncam da cənab Prezident tərəfindən imzalanmışdır. Hal-hazırda işğaldan azad olunmuş ərazilərdəki infrastrukturlara və bu ərazilərdə vaxtilə yaşamış əhaliyə dəymiş ziyanın maliyyə tutumu, görüləcək bərpa və yenidən qurma ilə bağlı işlərinin həcmi, prioritet ardıcılığı və digər mühüm məqamların müəyyən edilməsi üçün beynəlxalq ekspertlərin cəlb edilməsi də nəzərə alınmaqla xüsusi dövlət proqram layihəsinin üzərində işlər sürətlə aparılır. Bütün bu qiymətləndirmələr başa çatdıqdan sonra görüləcək işlərin həcmi və real maliyyə tutumu müəyyən olunacaq və həmin reallıqlar mövcud maliyyə ehtiyatlarımız və kənardan cəlb edilməsinə tələb olunan resurs həcmləri, o cümlədən mənbələri müəyyən ediləcəkdir. Bütün bunlarla yanaşı, dövlət rəhbərinin tapşırığı əsasında artıq ölkəmizin iqtisadi orqanları tərəfindən bir sıra beynəlxalq maliyyə institutları ilə məsləhətləşmələr aparır və bununla əlaqədar, yəni müvafiq hazırlıq işlər artıq başlanılmışdır. Ölkəmizin milli təhlükəsizliyin və müdafiə qüdrətinin daha da artırılması, bu sahə bildiyiniz kimi Azərbaycan Respublikasının Prezidenti daim diqqət mərkəzində olub və bugün də prioritet olaraq qalmaqdadır. Məntiqi olaraq qeyd etmək istərdim ki, tək son 5 ildə 2016-2020-ci illər mənzərdə milli təhlükəsizliyə və müdafiə xərclərinə dövlət büdcəsi xərclərinin tərkibində xüsusi çəkisi 3,7% bənd artaraq 16,1% təşkil etmiş. Mütləq ifadədə isə bu xərclər 5 ildə 2 milyard 393 milyon manat və ya son 5 ildə 2,1 dəfədən çox artmışdır. Büdcə layihəsindən göründüyü kimi 2021-ci ildə bu sıradan istisna deyil. Sosial yönlü xərclərin artırılmasına gəldikdə isə bildirmək istərdim ki, son 5 ildə sosial yönlü xərclərin büdcə xərclərinin tərkibində xüsusi çəkisi 3,8% bənd, mütləq ifadədə isə 4,9 milyard manat və yaxud 78,2% artmışdır. Bu da hər ötən il üçün orta hesabla 15,6% artım deməkdir. Eyni zamanda diqqət yetirsək görərik ki, 2021-ci il dövlət büdcəsinin sosial yönlü xərclərin artımı 5,3% təşkil etməklə bütövlükdə dövlət büdcəsinin xərclərinin artımını 1,5% bənd üstələmişdir. Ölkə ərazisində icbari tibbi sığortanın tətbiqinin tam başa çatdırılması
koronavirus pandemiyasına karşı mübarizə tədbirlərinin devam etdirilməsi, ölkədə məşğulluq tədbirləri çərçivəsində sosial müdafiə ehtiyacı olan əhali qrupları üçün yeni iş yerləri yaradılması tədbirlərin devam etdirilməsi, yeni tələbə kreditlər proqramlarının, o cümlədən həssas sosial baxımdan həssas ailələrə təhsil haqlarının ödənilməsi, ehtiyac meyarının, yaşayış minimumunun artırılması ilə əlaqədar 2020-ci ilin dövlət büdcəsinin öhdəlikləri artmaqdadır. Eyni zamanda onu da nəzərə almaq lazımdır ki, cari il 2020-ci il ölkə iqtisadiyyatı üçün sıradan bir il olmamışdır. Pandemiya və pandemiyanın yaratdığı mənfi fəsadlar, bu fəsadlar bütün dünya ölkələri tərəfindən hiss olunmuşdur. Azərbaycandan da Azərbaycana da təsir etmişdir. Və həmin təsirlərin nəticəsidir ki, dövlət büdcəsinin gəlirləri cari ildə bildiyiniz kimi azalmışdır. Bununla əlaqədar yəni ənənəvi gəlirləri mən ilk növbədə vergi daxil olmaları və gömrük daxil olmalarını nəzərdə tuturam. Bununla əlaqədar hörmətli Milli Məclis tərəfindən 2020-ci ilin dövlət büdcəsinin dürüstləşməsi ilə bağlı məsələyə baxmışdır. Azərbaycan Respublikası Prezidentinin təqdimatına əsasən və dövlət büdcəmizdə müvafiq düzəlişlər edilmişdir. Yəni, qeyd etdiyim odur ki, cari ildə Azərbaycan Respublikası kifayət qədər ağır sosial-iqtisadi problemlərlə üzləşmişdir. Amma bu problemləri də böyük məxariyyətlə həll etməyə nail olmuşdur. Bununla yanaşı, bildiyiniz kimi, 44 gün ərzində Azərbaycan Respublikasının Prezidenti Möhtərəm Canan İlham Əliyevin rəhbərliyi altında Azərbaycan ordusu erməni işğalçılarını darmadağın etmiş və əzəli Azərbaycan torpaqlarını işğaldan son qoymuşdur. Bütün bu prosesləri biz nəzərə almalıyıq və 2021-ci ildə dövlət büdcəsinin qarşısında əsas duran məsələlərdən prioritet məsələ Qarabağın yenidən qurulması, Qarabağın Azərbaycan iqtisadiyyatına reinteqrasiyasının təmin edilməsidir. Bunları nəzərə alaraq əlavə deməli, gəlir mənbələrinin əksəriyyəti dövlət büdcəsinin gəlirlərinə cəlb edilmişdir. Bununla yanaşı məlumat verildiyi kimi, dövlət büdcəsinin layihəsində göründüyü kimi, büdcə kəsirinin artımı da deməli, həyata keçirilmişdir, yəni büdcə kəsiri demək, genişlənmişdir. Bunları nəzərə alaraq 2021-ci ilin dövlət büdcəsinin gəlirlərinin və onun kəsirinin artırılması üçün zənnimizcə son xətlər tətbiq olunmuşdur. Eyni zamanda əlavə gəlir mənbələri müəyyən etmədən dövlət büdcəsinin xərclərinin artırılması büdcə və dayanıqlığı və ölkənin makroiqtisadi sabitliyi üçün müəyyən təhdidlər yarada bilər. Hörmətli millət vəkilləri, hökumət-parlament arası son illərin müsbət təcrübəsinə istinadən bir daha qeyd etmək istərdim ki, dövlət büdcəsinin layihəsinin müzakirəsində iştirak etmiş hökumət üzvləri tərəfindən millət vəkillərinin səsləndirdikləri təkliflərin hamısı nəzərdən keçirilir. Hər bir milli məclisdə dövlət büdcəsi ilə bağlı müzakirələrdən sonra hökumət tərəfindən aidiyyatı dövlət orqanlarına müvafiq tapşırıqlar verilir və bunun əsasında hörmətli millət vəkillərimizin bütün sorğuları, təklifləri və tövsiyələrinə cavablandırılır. Eyni zamanda qeyd etmək istərdim ki, qaldırılan məsələlərin real maliyyət tutumu bir daha öyrənildikdən sonra onların mərhələli qaydada bəzilərinin müsbət həlli 2020-ci ilin dövlət büdcəsinin cari və əsaslı xərcləri hesabına təmin edilməsi də nəzərdə tutulur. Bəziləri isə, qaldırılan məsələlərin bəziləri isə növbəti illərin dövlət və icmal büdcələrində öz əksini tapacaqdır. 2020-ci il Azərbaycan Respublikasının Prezidenti Möhtərəm Cənab İlham Əliyevin rəhbərliyi altında vətən müharibəsində qazandığımız parlaq zəfərinin qarşıdan gələn 2021-ci ildə də ölkəmizin bütün aparıcı sferalarında
devam ettirmekle iqtisadiyyatın dayanıqlı əsaslarla inkişaf etdirilməsi, işğal olunmuş ərazilərdə bərpa və yenidən qurma işlərinin müsait alması, xalqın rifahının və dövlətimizin hərbi qüdrətinin daha da artırılması əzmindəyik. Pandemiyanın dünya dövlətləri kimi Azərbaycan üçün də yaratdığı çətinliklərə baxmayaraq, hər birimiz tutduğumuz vəzifədən və siyasi mənsubiyyətimizdən asılı olmayaraq, qarşıya qoyulmuş bu şərəfli və heç də asan olmayan vəzifələrin uğurla yerinə yetirilməsi üçün yorulmadan çalışmalıyıq. Çıxımın sonunda 2021-ci il dövlət büdcəsi haqqında qanun layihəsinə səs verməyi sizləri, hörmətli millətvəkilləri dəvət edirəm. Fürsətdən istifadə edərək, hörmətli xanım sədir, sizi və millətvəkilləri 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəlik günü və yeni ilin gəlişi münasibəti ilə təbrik edir. Dövlətimizin daha da qüdrətlənməsi və xalqımızın firavan gələcəyi naminə fəaliyyətinizə uğurlar diləyirəm. Diqqətinizə görə minnətdaram. Sağ olun. Çox sağ olun, Sədir müəllim.